Olum ki, bugün biz dizaynla danışırız. Studiyamızın bir qonağı da var. Qonağımız videograf, vizual grafist Fərzi İsayevdir. Fərzi, hoş gəlmişsiniz. Buyurun. Fərzi, DJ-in müşahidəti altında studiyaya daxil olmaq məncə tamam başqadır. Çox gözəl, çox gözəl musiqi duyumu var. Mən bəyənirəm. DJ-im olum. Hər bir DJ-in özünə məxsus dəsti xətti olur. Sizdə də yəni ki, o xət artıq müəyyən olub. Niyə? Çünki o repertuar seçimindən də bu müəyyən olunub. Mən buna zövq deyərdim belə. Zövq də artıq. Bəli, bəli. Fərzi, sizin necə DJ-liyə marağınız var? Çox həvəsim olub, çox istəmişəm, ancaq yaradan izin vermədi. Yəni sahəm dəyişdi və vizual qrafika və video sənətini seçdim. Vizual qrafist. Sırf bu işlə məşğul olmaq üçün Fərzi nə edib, nə işlər ərsəyə gətirir, nələri bacarır başqa sözlə desək? Çünki bu sahəyə son vaxtlar maraq yüksəkdir. Fərzi sadəcə, belə deyim, son dövrlərdə gördü ki, həqiqətən o ingilislərin bir sözü var, hard work, play hard work hard. Yəni, çətin, ağır iş görsən, yəni üzərində işləsən öz üzərində. Təbii ki, böyük nailiyyətlərə, uğurlara gəlib çıxır. Fərzi, əsas suallardan biridir məncə bu dönəmdə. Karantin sizin işlərinizdə mani olur. Niyə? Çünki siz bəzən deməzdim, elə əksər vaxtlar evdə işləyirsiniz. Özünüz üçün, öz məkanınızda işləyirsiniz. Belə deyim, mənim öz dünyam var. Yəni, sizin öz dünyanız olur, bəli. Yaşayırdım. Karantin həmin mənim dünyama daxil ola bilmədi. Yəni, mən karantində, əksinə, hətta mənim yaxınlarım deyir ki, hamı karantində dayandı, amma sən karantində elə bil ki, normal getdiyin addımı iki qat addımladın. İndi sual yaranır ki, bu sahəyə gəlsinlər yoxsa yox? Çünki sərt karantində belə işləriniz gedibsə, demək ki, bu sahə maraqlıdır. Çox maraqlı sahədir, çox çətin sahədir və bacarıq və həmçinin də ürək, yəni əzim tələb eləyən bir işdir. Təbii ki, mən bacarmıram, amma müşahidələrim onu göstərir ki, orada səbir mütləq. Səbir mütləq şəkildə, yəni bəzən bu yəqin texnologiyadır, bu kompüterli insan dili deyil. Çox vaxt səhvlər baş verir, xətalar baş verir, proqram bağlanmaq vəziyyətinə düşür və təzdən açıb həmin işi ikinci dəfə, üçüncü dəfə görürsünüz. Bu, təbii ki, səbirlə bağlı olan bir işdir. Fərzi, monitorda sizin işlərinizi görürük. Baxanda demək olmaz ki, bu qrafikadır. Elə təsirat əlan ki, sanki fotoları çəkmişsiniz. O işlərinizdən danışaq. Mən video işində bu işi görürəm, video ilə bağlı, yəni oxşar cəhətlər çoxdur. Məsəl üçün, kamera seçimidir, orada baxış bucağıdır, çox önəm daşıyır. Çünki vision deyirlər də bu görüş, baxış açısı. Yəni o olsa, təbii ki, istənilən sahədə tək video işində yox, foto işində də yəni bacaraq əldə etmək mümkündür. Rəng seçimi falan. Monitorda avtomobili görürük. Bu avtomobili siz özünüz qrafika ilə hazırlamışsınız. Bəli, şəxsən. Sıfırdan. Bəli. Nə qədər çox işləsəz işin üstündə, başqa iş sahələrdə də elədir. DJ qardaşım da bilir, amalım. Yəni, bir proyekt götürdün və proyektin üstündə əziyyət, zəhmət qoyursan, fikirlərvi, ideyalarvi qoyursansa, çox güclü bir nəticə əldə edirsən. Bu sahəyə maraq göstərənlər, yəni bir neçə proqramı birdən bilirlər. Yəni orada müxtəlifdir proqramlar. Burada əsas rol sənin görəcəyin iş. Yəni bunu bir ay ərzində öyrənə bilərsən sözünə qüvvət. Amma yəni ideya və görüş o deyil. Yəni ideya olmadıqda iş davam eləməyəcək. Bəli, bəli, yarımçıq qalacaq. Harcı quruluq hiss olunacaq, müşahidə olunacaq ki, o deyil. Fərzi, sual yaranacaq ki, bəs siz necə bunu öyrənmişsiniz, necə bu işləri ərsəyə gətirirsiniz? Deyəcəklər ki, məktəb azdır, hardan öyrənə bilər və s. axır, amma həqiqət nədir istərdik ki, onu Fərzi özü desin? Var baxmaq, var görmək. Baxış ayrı bir şeydir. Yəni, baxıram, mən istəyirəm deməkdir. Amma görürəm, artıq mən o işi həll etdim deməkdir. Yəni, istəməklə olmur. Gərək bir çaba, bir əziyyət, zəhmət sərf eləyəsən və mən bunu içimdə hiss edirəm, iradədən çox şey asılıdır, insan içində güclü bir iradə olmalıdır. Mən bugün qarşıma bu məqsədi qoymuşam və bunu edəcəm. Fərz, istənilən şəxs məşğul ola bilər bu sahilə, yəni bacaracaq bunu? Bəli, təbii olaraq istənilən şəxsin bacarığı ümumiyyətlə çatar bu işi görməyə, sadəcə yenə deyirəm. Çətin olduğu üçün müəyyən mərhələdə o, mən bir qrafika görmüşdüm, deməli, üzr istəyirəm, diagram görmüşdüm, deməli, xarici bir səhifələrin birində paylaşmışdı. İstənilən bir insan, yəni kimliyindən asılı olmayaraq, iş sənətə gələndə özünü çox şey bilirmiş kimi biri hiss edir. Yəni, qrafika zaman və bilik olaraq bölünür və başlayan kimi həmin qrafika çox yuxarı gedir və göstərir ki, insan hər şeyi bilir. Amma zaman keçdikcə, araşdırdıqca görür ki, yox, o deyil və qrafika gedir ən dibə və asla-asla zaman keçdikcə qalxır.
DJ-lərin də təqdimatı vacibdir. Niyə? Çünki onların o təqdimat videoları insanları cəlb edir. DJ amma ümumiyyətlə düşünüb Fərzi ilə birlikdə hansı bir işbirliyi ərsəyə gətirsin, yəni onun bacarıqlarından yararlanaraq. Bir layihəm var, inşallah hələ ondan bir klip çəkərik. Yeni bir maraqlı muğamla house-un qarşılığı bir iş gələcək. Fərqli bir iş olacaq. Yəni birlikdə o işi görəcəyik sizin. Baxın Fərziniz. Bəli, bəli, mütləq. Fərzi razılıq verirsiniz. Mütləq şəkildə bu razılığa gəlir ya. Gözəl insandır. Yəni onda elə işi də bizim studiyada təqdim eləyərik. Çünki artıq burada vəd verdiksə tamaşaçılar gözləyəcək ki, o işi necə işdir. DJ-liyə başlamaq üçün nədən start götürmək lazımdır? DJ-liyə başlamaq üçün çox ümumiyyətlə insanlar qıraqdan baxanda elə bilir ki, elə DJ mahnı bazası varsa, mən nə istəyirəmsə ondan o bütün mahnılar varsa, demək ki, bu yaxşı DJ. Elə deyil. Birinci musiqi duyumu olmalıdır, mütləqdir. Ümumiyyətlə, bütün dünya görüşdə olmalıdır, bütün publikaya uyğun işləməlidir. Ola bilər ruslarla işləyərsən, ola bilər xaricilərlə işləyərsən, ola bilər toyda işləyərsən, açılışlarda, klublarda. Yəni, bunlara hamısının ötəsindən gedir. Eyni mahnıları yükləyib və yaxud da özün yaratsan belə eyni yerdə işlətməyəcəksən. Mən öyrətsəm belə hansısa bir DJ-yə, məsəl üçün, bir işi əvvəldən sonra kimi öyrətsəm, o işi ola bilsin ki, həmin mahnıları, 500 mahnının birini də belə başqa bir işdə işlətməsin. Başdan ayağa işiniz əyləncədir demək nə dərəcə düzgün? Çünki çoxları deyir ki, DJ onsuz da musiqiləri orada ard-arda təqdim edir və işi bununla kifayətlənir. Amma əslində, DJ-liyin də ən ki, çətin tərəfləri olar. DJ-li, ümumiyyətlə, DJ-in üstündə daha böyük məsuliyyət düşür. Demək olar ki, bütün məclis, klublarda, bütün publika asılıdır DJ-in nasıl yansında. Məndən asılıdır. Mən istəyə bilərəm, söndürə də bilərəm belə deyək. Hamısı dağılışıb gedəcək evinə. Yəni, bəzən biz bunu da görmüşük. Əhval-ruhiyyə o qədər dolmayanda DJ elə bir musiqi oradan səsləndirir ki... Təzdən hamısı durub ayağa, əylənə də bilərlər. Gecənin haradan gəlib, ara nətər getdiyini, vaxtın necə gəldiyini onu da bilməzdir. Yəni, hamısı DJ-in öz zövqündən asılıdır. Onda tək ki, qarşımıza hər zaman yaxşı DJ-lər çıxsın ki, zamanımız maraqlı keçsin. Fərzi, yəqin sizə də bu sualı ünvanlayıblar ki, gəliriniz yüksək olar. Niyə? Çünki bu sahəyə maraq çox olduğuna görə düşünürlər ki, bu sahədə gəlir yüksəkdir. Bu həqiqətdir yoxsa yox? Müəyyən, məsəl üçün, foto sahəsində, məsəl üçün, portretdir, natura çəkir və yaxud da hansısa bir banket tutaq ki, çəkiliş edir. Orada, məsəl üçün, çəkilən şəkil sənin qurduğun diafragma, sənin qurduğun şatır və sənin asistentivin verdiyi işıq. Burada isə tamam bir şey deyişir. Sən bir şəkildə bir Bakının görüntüsünü də yığa bilərsən, xırda bir, məsəl üçün, üzüyün qaşını, məsəl üçün, yığa bilərsən. O, məsəl üçün, daha çox vaxt aparar, çünki daha xırda, daha, bilirsiniz, zərgər işi daha çətindir. Amma, yəni, ümumi görünüş, məsəl üçün, binaları yığmaq daha rahat olar. Yəni, burada biraz qiymət ona görə elə bir, məsəl üçün, iş görərsiniz ki, qiyməti çox böyük olar, çünki xırdalıq dəqiqliyi çoxdur. Elə bir iş görərsiniz ki, məsəl üçün, xırdalıq tələb olunmur, amma nəticəyə gələndə bir fotodur hamısı. Dostlar, bugün həmçinin gəl çərşənbəsi, delə bu münasibətə sizi də təbrik edirik. Təşəkkür edirik. Fərzi, qrafik olaraq tonqal hazırlamağı düşünmüsünüz? Əksinə, siz burada açıqladınız, artıq mənim beynimdə var idi. İnşallah bayrama qədər gözəl bir iş çıxardacam ortaya, bayramlara qədər. Elə bizim də gəl çərşənbəsi münasibətlə sujetimiz var, birlikdə baxırıq. Davam edirik, Fərzi. Sonda nə deyirsiniz? Gənclərimiz bu sahəyə gəlsinlər, yoxsa yox? Buyurub gələ bilərlər, yəni hətta məndən belə dəstək istəsələr, yəni sevə-sevə yardım edərəm. Niyə? Çünki bu sahəyə gələnlər hər zaman deyir ki, dəstək yoxdur, dəstək olsun, kimdənsə öyrənin, bu məqamı vurğulurlar və nə xoş ki, Fərzi deyir ki, gəlsinlər, dəstəyimə əsirgəməyəcəm. DJ Amalovun da son fikirlərini eşidək ki, gənclərimiz DJ olsunlar, yoxsa bu artıq fərdi zövq məsələsidir? Yox, DJ kimsə musiqi duyumu varsa, mən özüm də 1-2-3 nəfərə məsəl üçün olub, tələbə demək, çünki bu özüm də elə öyrənirəm, elə. Çünki musiqi daima yenilənir, bunu öyrənməyə. Uşaqlar gəlirlər, alırlar aparat, çoxu bilmədən elə bilirlər ki, rahat işdir, alırlar və s. aparatını dəyə dəyəməzdən satırlar, dəfələrlə görmüşük elə, satırlar, işləmirlər. Geçsinlər, baxsınlar, bir özlərinə yol seçsinlər, bir özlərinə stil seçsinlər ki, mən nə istəyirəm, hara getmək istəyirəm, klubda mı işləmək istəyirəm, multimedia DJ olmaq istəyirəm, ümumi hər bir şeyə. Ancaq araşdırsınlar, bir müəllimin yanına geçsinlər. Yəni, müvəqqəti həvəsə aldanmasınlar. Birinci bilsinlər, istəyirlər yoxsa? Həvəsə aldansalar, vaxtları da gedəcək, zəhmətləri də boşa gedəcək, işindən də olacaqlar, vaxtından da olacaqlar. Məncə kifayət qədər faydalı məlumatları ötürdünüz artıq seçim bizi izləyənlərdən asılıdır. Sizin hər birinizə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bizlə bərabər oldunuz. Dostlar, sizinlə də sağollaşırıq. Bugünlük bu qədər. Bir daha hər birinizi yer çərşənbəsi münasibətilə təbrik edirik və verilişimizi DJ Amalovun ifasıyla yekunlaşdırırıq. Hələlik!